dəstlərimizi indirim elədi. Hər biri 19 manat. Baxın, belə şorts olan dəstimiz də var. Belə donlun olan dəstimiz də var. 19 manat. Rəngləri də var. Gəlirsiniz, həm 28 maydan, həm də binə qədərdən əldə edirsiniz. 19 manat. Mağazamızda şok endirimlərimiz başladı. Gördüyünüz don modellerimizin hər birinin qiyməti sadəcə 9 manat oldu. Yaxınlaşıb həm 28 may, həm də binə qədər filialımızdan əldə edə bilərsiniz. Sayımız çoxdur. İstəyən mağazamıza yaxınlaşıb topdan da əldə edə bilərlər bu modellerden. Buyurun gəlin, endirimlərimiz başladı. Yararlanmaq üçün tələsin.